Salam. Rusiya Xaricişlər Naziri Sergey Lavrov Türkiyəni Qarabağ münaqişəsini qızışdırmaqda ittiham edib. Efirdə Azadlıq Elayevdir. Bizimlə qalın. Müxalifət lideri İlqar Məmmədovun həbsdən buraxılacağı gözlənir. Şəki məhkəməsi onun işinə yenidən baxır. 15 jurnalist isə cinayət işinə cəlb olunub. Meydan TV ətrafında nə baş verir? Və yay olimpiya oyunlarının keçiriləcəyi Rio de Janeiro'da velosiped yolu uçub. Rusiya Xaricişlər Naziri Sergey Lavrov Qarabağ münaqişəsini qızışdırdığına görə Türkiyəni ittiham edib. Lavrov Ermənistana səfər edib, daha sonra onun Bakıya gələcəyi gözlənir. Moskva Dağlıq Qarabağda müddətsiz atəşkəsə ciddi əməl edilməsinin tərəfindədir. Rusiya Xaricişlər Naziri Sergey Lavrov bunu Ermənistanlı həmkarı Eduard Nalbandyanla birgə Yerevanda keçirdiyi mətbuat konferansında söyləyib. Münaqişənin tənzimlənməsindən ötürü Moskvanın konkret nə edəcəyi sualına Lavrov yayındırıcı cavab verib. O deyib ki, atəşkəsə əməl olunmalı, zorakılıqdan imtina edilməlidir. Rusiya rəsmisi Türkiyə rəhbərliyinin Dağlıq Qarabağla bağlı bəyanatlarını da pisləyib, onları qızışdırıcılıqda ittiham edib. Hesab edirəm ki, Türkiyə rəhbərliyinin səsləndirdiyi bəyanat tamamilə qəbul edilməzdir. Səbəbi çox sadədir. Bu, sülhə yox, müharibəyə çağırışıdır. Bu, münaqişənin hərbi yolla həllinə çağırışıydı. Bu, həm Minsk qrupu, həm də beynəlxalq əməkdaşlığı mövqeyinə kökündən ziddir. Amma biz hazır ki, Türkiyə rəhbərliyinin bu cür hoqqalarına alışmışıq. Ermənistanın Xaricişlər Naziri Eduard Nalbandyan isə bildirib ki, Dağlıq Qarabağdakı son hadisələr danışıqlar prosesini geriyə atıb. Lavrovun Yerevana gətirdiyi ideyaların detalları açıqlanmayıb. Yerevanda bəziləri hesab edir ki, Rusiya Qarabağ münaqişəsinin həlli üçün Azərbaycana sərf edən həll yolu təklif edir. Bir qrup sakin aprel 21-də Sergey Lavrovun səfərinə etiraz olaraq aksiyada keçirib. Ermənistan səfərindən sonra həftə sonu Lavrovun Bakıya da gələcəyi gözlənir. Tanımış Moskvalı politolog, Rusiya prezidenti yanında İctimai Palatanın üzvü Sergey Markov bundan öncə deyib ki, gələcək saziş Qarabağ ətrafında ən azı 5 rayonun azad edilməsini nəzərdə tutur. Bu, ilin sonuna dək baş verməlidir. Bəzi müstəqil müşahidəçilərin fikrincə, Rusiyanın təklif etdiyi bu həll modeli Azərbaycanın milli maraqlarına uyğun deyil. Türkiyə ilə Rusiya arasında münasibətlər keçən ilin noyabrında pozulub. Türkiyə Rusiya təyyarəsini vurandan sonra Türkiyə deyir ki, Rusiya onun hava sərhədini pozmuşdu. Rusiya isə deyir ki, Türkiyə onun təyyarəsini Suriya ərazisində vurub. Məhkəmə Real Hərəkatının sədri İlqar Məmmədov haqqında hükmü qeyri-müəyyən müddətə təxirə salıb. İlqar Məmmədovun tərəfdarları onun azadlığa buraxılacağına ümid edirlər və səhərdən Şəki Məhkəməsinin qarşısına toplaşmışdılar. Şəki Apellyasiya Məhkəməsi Real Hərəkatının lideri İlqar Məmmədovun və Müsavat Partiyası sədrinin mavini Tofiq Yaqublunun işinə təkrar baxırdı. Vəkillər onlar barədə qərarların ləğv edilməsini və onlara bəraət verilməsini tələb edirlər. İlqar Məmmədov və Tofiq Yaqublu 2013-cü ilin yanvarında İsmaylıda baş vermiş kütləvi ixtişaşların təşkilində ittiham olunublar. İlqar Məmmədov 7, Tofiq Yaqublu isə 5 il azadlıqdan məhrum edilib. Apellyasiya məhkəməsi hökm ədalətli saysa da 2015-ci ilin oktyabrında Ali Məhkəmə kassasiya şikayətinə baxaraq işi təkrar baxılması üçün Şəki Apellyasiya Məhkəməsinə göndərmişdi. 2015-ci ilin əvvəlində Avropa Məhkəməsi İlqar Məmmədovun şikayətini təmin edərək onun azadlığa buraxılması barədə qərar qəbul edib. Avropa Şurası Nazirlər Komitəsi dəfələrlə Azərbaycan hökumətini Strasburq Məhkəməsinin qərarını yerinə yetirməyə çağırıb. Özünüz də yəni şahid oldunuz. Məhkəmə qismən apellyasiya qismən məhkəmə istintaqı ilə aparılırdı. Bəzi şahidlər dindirildi. Yəni İlqar Məmmədov, Tofiq Yaqublu yenidən ifadələr verdilər. Bəzi sübutlar araşdırıldı. Özünüz gördünüz orada kamera görüntüləri araşdırıldı və hər şey aydındır. Məhkəmə qərarın elan olunmasına görə təxirə saldı. Ümid eləyirik ki, çox uzanmaz. Ola bilər birinci gün, ikinci gün qərar elan olunur. Ötən ilin noyabrında Avropa İnsan Haqları Məhkəməsi Tofiq Yaqublunun da şikayətini təmin edib. İlqar Məmmədov və Tofiq Yaqublu ittiham olunmalarını uydurma və siyasi motivli sayırlar. Amnesty International onların hər ikisini vicdan məhbusu elan edib. Tofiq Yaqublu prezidentin son əhv fərmanı ilə azadlığa çıxıb. O da bəraət istəyir.
Müstəqil media qurumu olan Meydan TV'ye karşı cinayet işi açılıb. Vəzifəli şəxsləri qanunsuz sahibkarlıq, külli miqdarda vergidən yayma və vəzifə səlahiyyətlərindən sui-istifadədə günahlandırılır. Bu cinayet işinə 15 jurnalistə cəlb edilib. Vəkil Elçin Sadıqov bu iddiamları əsasız sayır. Jurnalistika fəaliyyətindən məşğul olmaq qanunsuz sahibkarlıq fəaliyyəti kimi dəyərləndirilə bilməz. Əlavə olaraq qeyd edim ki, vergidən yayılma ilə bağlı ittihamın cinayət işinin başlanması da əsasızdır. Ona görə ki, hələ ki vergi yoxlanması gedir, o vergi yoxlanmasının özü də qanunsuz olaraq uzadılır dəfələrlə. Yoxlama yekunlaşmamış bundan cinayət 213.2-ci maddənin cinayət işinin başlanması biz hesab edirik ki, yol verilməzdir. 308.2-ci maddə ilə qeyd eləmək lazımdır ki, jurnalist heç bir halda vəzifəli şəxs kimi xarakterizə edilə bilməz. Biz bundan ümumiyyətlə razı deyilik. Media eksperti Ələsgər Məmmədli deyir ki, xaricdə qeydiyyatdan keçən media qurumuna qarşı Azərbaycanda belə bir iddianın qaldırılması gülüncdür. Azərbaycanda o rəsmi şəkildə nümayəndəliyi açmayıb, hər hansı bir formada hüquqi şəxs statusu qazanmayıb və pratik olaraq da bankda bir əməliyyat aparmayıb, hər hansı bir ödəmə etməyibsə, deməli bu halda açılan cinayət işinin heç bir subyekti yoxdur. Çünki cinayət işi Azərbaycanda mövcud olmayan bir quruma qarşı virtual olaraq açılmış olur. Meydan TV yerleştiği yer Almanya'dır ve ancak Alman hükümeti onun qanunvericinə əməl edib etməməsinə dair hər hansı bir iddia qaldıra bilər. Hüquqi baxımdan da, devlet bağı baxımından da Alman hükümetinə tabi bir məqamdır. Meydan TV 2013-cü ildə fəaliyyətə başlayıb, xaricdən yayımlanır. 2014-cü ildə onun Bakı ofisi bağlanıb. TV-nin rəhbəri Emin Milli 15-ədək jurnalistə qarşı qaldırılan cinayət işinə etiraz olaraq aprelin 21-də bəyanat yayıb bildirib ki, qanunsuz fəaliyyətlə məşğul deyillər. Bütün maliyyə hesabatları vaxtaşırı Meydan TV-nin fəaliyyət göstərdiyi ölkənin, yəni Almaniyanın qurumlarına təqdim olunur. Stat. Biz bir daha bəyan edirik ki, Azərbaycan hökuməti bu cür absurd cinayət işindən söz azadlığına, jurnalist fəaliyyətinə əngəl törədir, demokratiya mühitini boğur. Meydan TV rəhbərliyi irəli sürülən iddiamları rədd edir və bundan sonra da fəaliyyətini dayandırmayacağını bəyan edir statın sonu. Meydan televiziyasının 15 jurnalisti cinayət işinə cəlb olunmazdan əvvəl hökumət yönlü media orqanlarında onlar barədə yazılar dərc edilmişdi. Səs qəzeti aprelin 2-sindən 5-inə qədər sərhəddəki toqquşmalarda Meydan televiziyasının yazdıqlarına diqqət çəkir. Stat, məhz 4 günlük müharibədən sonra Almaniyada fəaliyyət göstərən Meydan TV-nin 4 əməkdaşı Azərbaycan əskərinin qələbəsini qiymətdən salmağa hesablanmış səylərini reallaşdırmaqdan ötürü sanki bir-biri ilə yarışa qatıldılar ki, görsünlər redaksiya daxili yarışmada kim ən çox yalan, dezinformasiya və s. yayacaq. Onlar da daimi ya da təsadüfi izləyiciləri qarşısında əsl satqınçılıq, xəyanətkarlıq nümunəsini bütün özəllikləri ilə qoymağı bacardılar. Statın sonu. Meydan TV-nin həm təsisçisi, sosial media meneceri Həbib Müntəzir deyir ki, əvvəllərdə Meydan TV-nin əməkdaşlarının fəaliyyət göstərməmələri üçün onlara təzyiqlər olub. Bunu müstəqil fəaliyyət göstərmələri ilə əlaqələndirir. O diqqəti son toqquşmalarda TV-nin fəaliyyətinə çəkir. Müharibə hadisələr zamanı, cəbhə bölgəsindəki qızğın əməliyyatlar zamanı şəhid olan əskərlərimizin, hərbçilərimizin siyahısını dərc etmişdik. Böyük ehtimalla Azərbaycan hakimiyyəti bundan qıcıqlanıb və indi Meydan TV və onun əməkdaşlarından qisas almağa çalışır. Başqa səbəb görə bilmir. Turan İnformasiya Agentliyinin direktoru Mehman Əliyevin fikrincə, hakimiyyət bu yolla Meydan TV-yə təzyiq göstərir. Meydan TV kifayət qədər sərt materiallar verir bu ölkədəki durumla bağlı. Əsasında korrupsiya məsələləridir, mövzuları var, insan haqlarının pozulması mövzuları var. Yəni bu mənada hesab edirəm ki, hakimiyyət üçün problem yaradır və ona görə də bu tipli təzyiqlər var. Yəni tövlükdə Azərbaycanda son illər biz götürsək, media qarşı münasibət, medianın sıxışdırılması, nəzərdə götürülməsi məhz bundan bağlı idi ki, hakimiyyət haqqında, yəni hakimiyyət biznesi, oliqarxların biznesi, ölkədəki insan haqlarının pozulması, söz adının pozulması, yəni bu sahədə materiallar gedməsin, yazılmasın və s.
Mehman Əliyev deyir ki, hökumət media ilə mübarizədən qalib ayrıla bilməyəcək. Meydan TV-yə qarşı cinayət işinin Baş Prokurorluğun ağır cinayətlərə dair istintaq idarəsi aparır. Prokurorluq bununla bağlı hələ ki bir açıqlama yaymayıb. Bundan əvvəl 2015-ci ilin yayından müxtəlif zamanlarda Meydan TV-nin ondan çox əməkdaşı Baş Prokurorluğun ağır cinayətlərə dair istintaq idarəsində dindirilmişdi. Həmin vaxt Baş Prokurorluğun mətbuat xidmətindən Eldar Sultanov Azallı radiosuna demişdi ki, Meydan TV-yə qarşı hər hansı cinayət işi açılmayıb, jurnalistlər isə Mingəçevir hadisələrinə görə dindirilirlər. Ötən ilin martında Mingəçevir polisində şəhər sakini Bəhruz Hacıyev müəmmalı şəkildə ölmüşdü. Polis orqanları onun intihar etdiyini, yaxınları isə döyülərək öldürüldüyünü deyirdi. Meydan TV Bəhruz Hacıyevin morqdan görüntülərini yaymışdı. Eyni sualı Facebook istifadəçilərimizdən də soruşmuşuq. Murad yazır ki, təzyiq edilir, hətta öldürülənlər də var. Səbəb avtoritar ailə. İranlı Adeliya yazır ki, xalqın həqiqətlərini işıqlandırırsansa təzyiq edilir, yox, sifarişçinin həqiqətlərini işıqlandırırsansa mükafatlandırılır. Samir Fətullayev deyir ki, Azərbaycan tolerant ölkədir, burada söz azadlığı, azad seçki var. Jurnalist gərək düz yaza, kiminsə qanarar hesabına, kiməsə yalandan tənqid etməyə. Son bir neçə ildə beynəlxalq təşkilatlar Azərbaycanda müstəqil media üzvlərinin təqib olunduğunu, onların həbs edildiyini yazır. Son iki ildə Azadlıq Radiosunun Bakı ofisi, Meydan TV-nin Bakı ofisi qapadılıb. Azərbaycan hökuməti jurnalistlərə təzyiq edilmədiyini deyir. Sərhədsiz Reportyorlar Təşkilatı aprelin 20-sində Ümumdünya Mətbuat Azadlığı İndeksini yayıb, Azərbaycan 180 ölkə arasında 163-cü yerdədir. Meydan TV-nin direktoru Emin Millinin qaynı Nazim Ağabəyov barədə məhkəmə hökmü dəyişdirilib. 3 il azadlıqdan məhrum etmə cəzası ona verilən şərti cəza hesab olunub və məhkəmə zalından azadlığa buraxılıb. Məhkəmə Nazim Ağabəyovun narkotik vasitənin satışı məqsədi ilə əldə etdiyinin sübuta yetirilmədiyi qənaətinə gəlib. Nazim Ağabəyov özü də son sözündə günahsız olduğunu bildirib. Emin Milli və beynəlxalq təşkilatlar da iddia edir ki, Nazim Ağabəyov Meydan TV-yə təzyiq üçün həbs olunmuşdu. Transparency International təşkilatının Rusiya baş naziri müavini Dmitri Rogozinin təxminən 500 milyon rubla mənzil alması ilə bağlı hesabatın ikinci hissəsini açıqlayıb. Hesabata görə o mənzili almaq üçün yaxınlarda məxsus offshore şirkətlərdən istifadə edib. Rogozin qiymətini azaltmaqla təxminən 37 milyon rubluq vergidən yayınıb. Xarici xəbərlər. ABŞ prezidenti Barack Obama Britaniyalıları Avropa Birliyinin güclü qalması naminə birlikdən çıxmamağı çağırıb. Obama narahatdır ki, Britaniyanın Avropa Birliyindən çıxması qərbi zəiflədə bilər. Qeyd edək ki, ABŞ prezidenti aprelin 21-də Londona gedib. O bildirib ki, Avropa Birliyi Britaniyanın nüfuzunu zəiflətmir, gücləndirir. Obama hesab edir ki, Britaniya daha böyük bir blokun tərkibində qalsa, terrorçuluq, miqrasiya və iqtisadi geriləmə kimi problemlərin öhdəsindən daha uğurla gələ bilər. Obama aprelin 22-sində Windsor qəsrində Kraliça Yelizaveta və həyat yoldaşı Şahzadə Filiplə görüşüb. Aprelin 21-də Kraliça Yelizavetanın 90 yaşı tamam olub. ABŞ prezidentinin həmçinin bir sıra Britaniya rəsmiləri ilə görüşləri nəzərdə tutulur. Yay Olimpiya oyunlarının keçiriləcəyi Rio de Janeiro'da velosiped yolu uçub. Yol Olimpiya oyunları üçün tikilsə də oyunların başlanmasına 3 ay qalmış uçaraq okeana düşüb. Şahidlərin sözlərinə görə hadisə vaxtı yolda bir neçə adam və avtobus olub. Mən su püskürtüsünə çöndüm. Həmin hissədə şəkil çəkən 5 nəfər yoxa çıxdı. Yandan ötən maşın isə aşaraq suya düşdü. Pəncərələri sınmışdı. Şahidlərdən biri deyir. Hakim dairələrin sözlərinə görə hadisə nəticəsində 2 nəfər ölüb. Uçan isə 3 kilometrlik velosiped yolunun bir hissəsi idi və bu ilin yanvarında açılmışdı. Qəza Braziliyaya aparmaq üçün Yunanıstandan Olimpiya məşəlinin götürülməsindən bir neçə saat sonra baş verib. Olimpiada avqustun 5-də başlayacaq. Çindəki buddist məbədlərinin birində qeyri-adi rahib, robot rahib peyda olub. 60 sm boyu olan robot Sianyer buddist mahnılarını ifa eləyir. Hətta biraz söhbət etməyi də bacarır. Çindəki buddist məbədlərinin birində qeyri-adi rahib, robot rahib peyda olub. 60 sm boyu olan robot Sianyer buddist mahnılarını ifa edir. Biraz söhbət etməyə bacarır və səs komandalarına tabi olaraq hərəkət edir. Hələlik onun ehtiyatında 20 ifadə və 7 hərəkət var. Lakin onu düzəldən Sianfan söz verir ki, Sianyerə yeni fəndlər öyrədəcək. Bu, buddizm və elmin vəhdətinin nəticəsidir. Sianyer bu anlayışların bir-birinə qarşı olmadığını nümayiş etdirir və sübut edir ki, elm və buddizm birgə inkişaf edə bilər.
Robot rahib məbədin ziyarətçilərinin xoşuna gəlib. Onun sosial şəbəkələrdə öz hesabı, məşhur Çin messengerində isə kanalı var. Ziyarətçilər deyirlər ki, Siyanyer gəncləri buddist məbədinə cəlb etməyə köməkdir. O çox gözəl görsənir. Hesab edirəm ki, Siyanyer buddizmi bir çoxlarına yenidən açacaq. İnsanlar robotu maraqlı sahib bu dini başa düşmək istəyəcəklər. Lun Suyan məbədində məskunlaşana qədər robot rahib Çində keçirilən bir çox texnoloji sərgilərdə iştirak edib. Bugünə bu qədər. Bizi sosial şəbəkələrdə də izləməyi unutmayın. Sağ olun, salamat qalın.